Azərbaycanın turizm imkanlarının təbliğatı məqsədi ilə çoxsaylı kommunikasiya alətlərinə müraciət olunur. Yeni turizm brendi və onun əsasında çəkilmiş video çarxımız beynəlxalq səviyyəli mükafatlara layiq görülmüşdü. Hədəf bazarlara təyin olunmuşdu. Ölkənin turizm potensialı, sağlamlıq turizmi, MICE, regionlarımız və digər turistik mövzuları əhatə edən 50 mindən artıq broşür ingilis, rus, alman, ərəb, Çin və Koreya dillərdə çap olunmuşdu. Bundan başqa, Experience Azərbaycan adlı turizm jurnalı və Quba Qusar və Şəki Balakən regionlarının turizm xəritələri hazırlanmışdı. Azərbaycanın turizm vebsaytı ilə yanaşı, Azərbaycan Turizm Bürosunun həmçinin xizək sürmə, şərabçılıq, golf və MICE mövzularında müxtəlif tematik vebsaytlar yaradılmışdı. Novruz bayramı Azərbaycanda xizək sürmə kurortları və golf turizmi, həmçinin ilk üzüm və şərab festivalına həsr olunmuş turizm video çarxları hazırlanmışdı. Hədəf bazarlarında əhatə edən çoxşaxəli rəqəmsal marketinq fəaliyyəti həyata keçirilmişdi. Bura müxtəlif müsabiqələr, sosial şəbəkələrdə bannerlər, müxtəlif onlayn platformalarla əməkdaşlıq, rəqəmsal reklam kampaniyaları, ölkəmizdə keçirilmiş beynəlxalq miqyaslı tədbirlərin təbliğatı aiddi. Sentyabrda Dünya Turizm Gününə həsr olunmuş Turizmə Qoşul adlı sosial layihə çərçivəsində turistlərlə davranış qaydalarının illüstrativ formada əks olunduğu vebsaytı ictimaiyyətə təqdim etdik və hər kəsi kampaniyamıza qoşulmağa səslədik. Xarici televiziya kanallarında ölkəmizin yeni turizm çarxları və Azərbaycana həsr olunmuş səyahət verilişləri nümayiş olunmuşdu. Müxtəlif ölkələrin kütləvi informasiya vasitələrində Azərbaycan barədə məqalələr yerləşdirilmiş, xüsusilə beynəlxalq tədbirlər zamanı mediada geniş təbliğat işi aparılmış, məşhur blogerlərlə əməkdaşlıq qurulmuşdu. Baku is not the Wild West, it's a nice city. Azerbaijan people are one of the really friendliest people I have ever met in my during my travels. The Azerbaijani music sounds something like